Halal nimet min bereket. Vezet Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü başladı. Qurmanlar və ağız ləzzətini bilənlər üçün fərqli reseptlə hazırlanan, qoyun və mal əti ilə təkrarsız dadla təqdim olunan əla növ, yarım hissə verilmiş servilat kalbasası, bütün keyfiyyət standartlarına uyğun, sizə keçmişdə olan dadı xatırladan servilat əsl ağız dadıdır. Ət məhsulu sevənlərə çox ləzzət edən bir dad çələngi. Servilat, fərqli və keyfiyyətli dad. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times, indi təhsilin zamanıdır. Marifçilik məsələsi hər zaman gündəmdə olub. Hər bir xalqın bir keçdiyi tarixi dövr var ki, o dövrdə marifçiləri onun yoluna işıq saçdılar. Tarixi bir mərhələni hər bir xalq keçib və əlbəttə ki, Azərbaycan xalqı da böyük marifçilərinin işığına, nuruna, belə deyək, bürünüb və öz gələcəyini qurmaq üçün mübarizə aparıb. Amma marifçilik təkcə bir tarixi devir deyil. O həm də hər günün və hər anın bəlkə də hökmü olmalıdır, hökm kimi səslənməlidir. Çünki hər dəqiqə bizə, millətə işıq saçan, yol göstərən marifçilərə həmişə ehtiyac var. Bəs indi necədir? Bizdə, Azərbaycanda böyük tarixi ənənələrimiz var marifçilik sahəsində. Böyük-böyük imzalar, böyük-böyük adlar var. Ən yeni dövr marifçilik hansı vəziyyətdədir? Xüsusən də indi sosial şəbəkələrin hökmran olduğu dövrdə marifçilərimizin olan qalan fikir adamlarının sözü çatır mı, çatmır mı? Bax, bu məsələ müzakirəmək istəyirik. Qonaqları təqdim edeyim və başlayaq. Sevil Mikayılova, Milli Məclisin deputatı. Aqil Abbas, yazıçı, Milli Məclisin deputatı. Şeyx Əbdülmahmud Bəyov, xalq artisti. Dilqəm Əhməd, Çapar dərgisinin baş redaktoru, yazar. Hər biriniz xoş gəlmişsiniz. Aqil mənim, istər-istəməz sual birinci sizə ünvanlanacaq. Çünki iki missiyanı daşımaq çox çətin olurdu. Həm yazıcı olmaq, həm ictimai xadim olmaq. Hələ indi jurnalistika deyəcəksiniz ki, yaxındır yazıcılıq, amma ictimai siyasi fikir də söyləmək. Marifçiliyin elə əslində mahiyyəti budur, məncə. Yoxsa yanılıram. Vaxtında Rusiyada xalqçılıq hərəkət olub. Ziyalılar, ziyalılar üslublar kətlərə, yəni bölgələrə ki, xalqda bu marifçiliyi qaldırsınlar da, yəni elmə münasibəti, hər yəni təhsil, mədəniyyət baxımından. Mədəniyyətini yüksəlsinlər. Mənim özüm vaxtıyla belə bir məsələ qaldırmışdım ki, bəlkə bizdə də bu, yəni hələ mən 80-ci illərdə. Aha. Bəlkə bizdə də belə bir hərəkət ora. Sonra inqilabdan sonra, yəni müstəqillikdən sonra bir dəfə də qaldım. Bəlkə bizdə də belə bir hərəkət yaransın, xalçılıq hərəkatı. Yəni Aqil Abbas məni desinlər ki, bilirsən nə var? Alta gedərsən, Uzarın bir kəndində, ya Şamaxının bir kəndində, ged ədəbiyyat müəllim işdə. Ged də öz iqtisadi, ya tarix müəllim işdə. Ya ged tədris səmidir oğul. Xalq, yəni uşaqlarla işdə. Cəmi, o uşaqların inkişafında. Belə bir şey olsa çox gözəl olur. Böyük məmnuniyyətlə gedib bu işi görərəm mən və başqaları da. Bu yazıçılarımız, şairlərimiz, sənət adamlarımız. Niyə Şeyx Əbdül gedib Ağdam teatrında bir 6 ay, 1 il işləməsin? Yaxud da ki, başqa bir bölgə teatrında. Niyə işləməsin? Füzuli dəmi, yaharda mı? İşləsin, çünki böyük sənətkardır. Elə onun teatra gəlib getməyinə, tutalım Şeyx Əbdülün, elə o küçədən gəlib gedəcək, xalq düşəcək onun arxasında, o teatra gələcək. Ki, o Şeyx Əbdüldür, Şeyx. Yaxud başqası olsun. Yəni, bu Şeyx Əbdül buradadır, misal çəkirəm. Yəni, bu mənada deyirəm ki, bunu eləmək mümkündür, mümkündür. Amma bizdə bu öz fəaliyyətdir. Yəni, kimlərsə bu işlə öz fəaliyyət səviyyəsində məşğul olur. Və Təhsil Nazirliyi bu işin birinci səbəbkarı olmalıdır. Təhsil Nazirliyi və Mədəniyyət Nazirliyi.
Çox haqlı bir məsələyə toxundunuz. Əslində, Sovet dövrü ən ucqar kənddə belə klub var idi. O klubun içində təbii ki, kitabxana da var idi və o klubda gətirib kino da göstərirdi. Bəli. Bu ənənə bizdə getdi. Mən seçkilər zamanı bir kətdə idim, qazet payladı bizim uşaqlar, bu görüşə gələnlərə. Biri belə, o qazet gördüm. Neçə ildə qəzət görmür, 20 ildə qəzət görmür, kəndə qəzət getmir. Abına yazmaq da müsibətdir, filandır. Kəndə yoxdur. Əslində, marifçilik, elə tək marifçilik adı ilə məhdudlaşdırıla bilməz. Marifçiliyin arxasında milli ideologiya, elm, savad, təbliğat, kütləvi informasiya və çoxlu-çoxlu şeylər var. Artıq bunlar çox təəssüf ki, parçalanıblar. Konkret bunları bir məcraya yönəltmək mümkün deyil və ehtiyac da yoxdur. Böyük, məsələ, əgər bugün Azərbaycan marifçiliyi ilə, Azərbaycanın o milli mənəvi dəyərin bilməyən, Azərbaycanın tarixin, əxlaqın, mənəviyyətin bilməyən, insanlar elə gəlib necə leksiya oxuya bilərlər, necə dərs deyə bilərlər? Adı burada bir əzbərçilik var, burada bir üzr istəyim, kütləvçilik var, bu yol verilməzdir. Böyük nizaminin yubliyə ilə də bu il deyir ki, qüdrət elmdədir, elmsiz bir kəs bir kəsə üstünlük eləyə bilməz. Bugün Azərbaycan xalqının tarixi, dəyəri, milli mənəvi sərvəti o qədər dərs və bəs olacaq qədərdir ki, sadəcə olaraq biz bunları sistem şəkilinə salmalıyıq, planlaşdırmalıyıq, təzədən öz soyumuza, kökümüzə qayıtmalıyıq. Şeyx, üzr istəyirəm. Və bu işdə mən fikrimi tamamlayacaqsınız. Tamamlayacaqsınız, mən sizin sözünüzə qüvvət üçün deyirəm. Baxın, Nəsim il oldu. Azərbaycan dövləti Nəsim ilinin olması üçün hər bir şeyi gördü. Amma kütlələrə, yəni ən belə deyək, A-dan B-yə qədər, Z-yə qədər olan insanların hər birinə nə çatdı Nəsim ilindən? Yalnız Afət Fərman qızının mahnısı başqa çatmadı. Əslində, serial ola bilərdi. O dərəcədə də yox. Misal üçün. Sadəcə olaraq. Yəni, sosial şəbəkədə nəyi nədik? İstədiyimiz səviyyədə alınmadı. Sosial şəbəkədə nəyi nədik? Nəsimi filmi, 70-ci illərdə çəkilən o film çox böyük filmdir və həqiqətən də onun çox böyük təsiri oldu, insanlar Nəsimini tanıdı. Mən gözləyirdim ki, indi biz Nəsimini, misal üçün, özbəklər çəkmişdilər əzablı yollarla Hamza Niyazi haqqında. Mən fikirləşdim, ən az o səviyyədə və yaxud da Rusiyada Dostoyevski haqqında çəkilən serial səviyyəsində serialımızı qoyacaq, sosial şəbəkədə başqa bir şey eləyəcək. Bax, bu dili biz elə bir bilmirik. Sizcə biz Nizamini elə TikTokda, elə Facebookda, elə Instagramda necə göstərək ki, bax, bugünkü gənclik onu tanısın. Mən Nəsimi ilə bağlı başlayayım, keçim sənin fikir və. Nəsimi ilə bağlı bir neçə tədbirlərə mən o filmdə iştirak edədiyim ki, dəvət edirlər. Axırda Muğam mərkəzində bir neçə mötəbər dövlət səviyyəsində iştirak edən adamlar, parlament səviyyəsi çox təəssüf ki, mənim cancıgərim Aqil Bey orada yox idi. Və qəribət o verilişə iki aparıcıya tapşırmışlar. Bəlli oldu ki, bunlar nə Nəsimini bilirlər, nə əllərinə yazı verdiyi mətni düz oxuyurlar, nə də Nəsiminin qəzəlləri, axı Nəsiminin qəzəlləri çox çətin açılan, böyük fəlsəfi fikirlər ehtiva edən əsərlərdir. Və bunları düzgün tələfiz, axırda mən zalda deyana bilmədim, dedim, qardaş, bir dəqiqə saxla, o statlar ki, sənə kimsə yazı verib, sən onları oxuya bilmirsin, onları demə. Çünki zalda Avropadan gələn alimlər də vardı, onlar axırda baxırdılar, mətni. Və sonra mən getdim, çıxış elədim, dedim ki, əgər Nəsimini biz dövlət səviyyəsində bu boyda yubli eləyiriksə, bütün dünya elan eləmişiksə, xahiş edirəm bunu ya bilən adamlara, peşəkarlara verin təbliğ eləsin, ya da imkan verməsin ki, o öz fəaliyyət bunu bugünə qoysun. Burada əslində belə öncəsi Aqil müəllim dedi, bizim marifçilərin publisistikası əslində çox böyük bir, ayrıca bir məktəbdə, ayrıca öyrənilməlidir. Üzeyir bəyin o nə tövr iş görürük məsələsi. Bax, biraz bizdə o var ha, nə tövr iş görmək. Amma gəldik, bilirsiniz hansı məqama çatdıq, Seyir xanım. Əslində, hamımız danışırıq. Amma heç kim təkliflər paketi ilə çıxış eləmir. Bu 44 günlük böyük müharibəmiz ki oldu, vətən müharibəmiz ki oldu. Bizim bu qədər jurnalistlərimiz, televiziyalarımız, mətbuatımız, hamısı var. Hamısında fəxratlar, hər şeyimiz var. Bir kadrımız Azərbaycan gerçəyini bizim çəkdiyimiz, yəni kadr göstərə bilmədi. Amma elə qardaş Türkiyədən gələn CNN-in müxbirinin və yaxud da Fransa telekanalının və s. bir kadrı bütün dünyanı dolaşdı. Niyə? Bu müasir dildən mi bilmirik? Buyurun. Bilirsiniz mi, ümumilikdə siz marifçilik hərəkatının tarixi və bugün onun müasir müstəvidə necə təcəssüm edir, onunla müqayisə aparmaq istəyirsiniz və paralellər və perpendikularları aparırsınız.
Söyləməliyəm ki, hər dövrün öz tələbləri, öz belə deyə, standartları var. Ola bilsin ki, 18-ci əsrdə, 19-cu əsrdə tamamilə fərqli reallıqlar var idi. O vaxt bir məqalə yazmaqla marifçi öz düşüncəsini, öz fikrini xalqa, ictimaiyyətə daha yaxşı çatdıra bilirdi. Amma bugün biz bəli şikayətlənirik ki, uşaqlarımız kitab oxumurlar, uşaqlarımızda tutaq ki, qəzetlərə qarşı, çap mediasına qarşı maraq azalıbdır. İndi daha çox vizual, yəni görüntülü, multimediyaya maraq çoxdur və bu yöndə, bu istiqamətə aparılan təbliğat daha keyfiyyətli olur. Görünür ki, biz bugün marifçiliyimizdə məhz bu instrumentin üzərində qurmalıyıq və bunu inkişaf etdirməliyik. Ancaq çox təəssüf ki, sizin də söylədiyiniz kimi, bəzən biz keçmişlə indinin arasında həmin o paralelləri və perpendikulyarları görə bilmirik. Yəni, hansı səmtdə, hansı istiqamətdə, hansı alətdən istifadə etsək daha yaxşı olar. Siz az əvvəl elə hörmətli qonaqlarımız da Nizami Nəsimi külliyyatı bugün bizim gənclərimizdə yəni, Nəsimiyyə və Nizamiyyə məhəbbətin olmaması və yaxud onun dərk olunmaması düzgün şəkildə ondan danışdınız. Mən düşünürəm ki, yəni biz əvvəllərdə olduğu kimi yalnız kitabdan oxutdurmaqla Nizamini sevdirə bilməyəcəyik. Çünki indiki oxucu fərqlidir. İndiki təfəkkür, ətrafı, ədəbiyyatı qəbul etmək imkanları tamamilə fərqlidir. Və ona görə də yaxşı olar ki, yəni burada artıq indi oxucunun da sevdiyi, tamaşaçının da sevdiyi seriallar formasında bunu çatdıraq. Yəni bu daha mənə elə gəlir ki, effektiv olardı. İkinci bir məqam, niyə görə bizim filmlərimiz indi siz bu bunu əslində sual formasında qoyursunuz ki, niyə görə dünya belə deyək, tamaşaçısına qəbul olunan deyil, yəni onu belə deyək, həzm edə bilmir. Bu özü də biraz belə demək mümkünsə mübahisəli bir mövzudur. Amma reallığı da qəbul eləməliyik ki, biz yəni o səviyyədə filmləri ekranlaşdırmamışıq. Burada texniki imkanlardan tutmuş belə deyək, ədəbi imkanlara qədər, yəni olan reallıqlara biz nəzər salmalıyıq. Əslində, indi informasiya dövrüdür və bir şəkil, bir sosial şəbəkədə bir nəfər paylaşmaqla dünyaya çatdırmaq olar, Ağımən. Biraz da bu var. Biraz bu məsələ də var. Yəni, bu tribunada... Siz tamamilə bir dürüst bir problemə toxunursunuz. Bizə bu jurnalistikanın səviyyəsi, yəni inkişaf səviyyəsi ilə bağlı və həm də müharibə şəraitində işləyə biləcək jurnalistlər. Yəni, ola bilsin ki, bu səmtdə işimizin biraz, belə deyək, daha mükəmməl qurulmasına ehtiyac var deyilən bir məsələni qaldırırsınız. Həqiqətən də bu var, yəni doğrudan da reportyorçuluq, yəni biz biraz universitetdə də təhsilimizi fərqli şəkildə qurmalıyıq. Bəzən çox təəssüf ki, biz 10 il, 20 il bundan qabaq, bəlkə də 30 il bundan qabaq keçirilmiş kitablardan istifadə edirik təhsil prosesində. Eyni zamanda, yəni belə deyək, proqramlarımız da müasirləşməlidir. Universitetlər arasındakı münasibətlər, kanallar arasındakı əməkdaşlıq, yəni ümumilikdə daha böyük müstəvilərdə əməkdaşlığın olması, bəli, siz dediyiniz kimi dünyaya açılmağın bəlkə də bir vasitəsi kimi baxıla bilər. Bu məqamda bizim hörmətli rejissordan xahiş edəcəm o görüntü bağlantını eləyək. Bəxtiyar Nəcəfov, Ostim Texnik Universitetinin hibrid və elektrikli taşıtlar bölümünün müəllimi, Beynəlxalq Əlaqələr Şöbəsinin müdürüdür və eyni zamanda İstanbul Universitetinin Cərrahpaşa doktorantıdır. Böyük bir missiya həyata keçirirlər universitet olaraq. Məhz sənaye məsələsində, sənaye sahəsində Azərbaycan mütəxəssislərini yetişdirmək üçün Azərbaycan tələbələrinə şans yaradılar. Mənim ona ünvanlı bir neçə sualım var. Əgər video bağlantımız varsa, mən sualımı verim. Əslində, mənə nə maraqlandırır? Bax, bizim, ümumiyyətlə, Türkiyədə olan təhsil və universitetlər bizə nəyi verəcək? Bizdə hansı sahədə mütəxəssis azlığı var və o sahədən gələn mütəxəssislər ölkəmiz üçün vacib olacaq? Yəni ki, mənim səsim eşidilir. Və televiziya qarşısındakı izləyicilərimizin hamısını salamlayıram. Bugünləri mən Türkiyə təhsil sisteminin avantajlarından, Türkiyə təhsil sisteminin, çağdaş Türkiyə təhsil sisteminin gətirdiyi şanslardan bəhs eləmək istəyirəm. Türkiyə təhsil sistemi dünyada öz sözünü demiş təhsil sistemlərindən biridir. Türkiyə bu təhsil sisteminə sahibdir. Yalnız son 3 ildə və 2 ildə daha doğrusu desək, yaşanan bəzi hadisələr Türkiyə təhsil sisteminin dünyaya daha da tanıdır. Bunlara son 2 ildə yaşadığımız, bütün dünyanın yaşadığı COVID-19 pandemi sürecini göstərə bilərik. Belə ki, örnək olaraq gördüyümüz Avropa Birliyi ölkələri, Amerika,
Və bununla bərabər digər inkişaf edilmiş ölkələrin səhiyyə sistemləri COVID-19'da necə çöktüyünü bütün dünya bərabər izlədi. Bunun qarşısında olan Türkiyə isə COVID-19'da necə başarılı bir səhiyyə sisteminə sahib olduğunu bütün dünyaya göstərdi. Xəstələrinə necə dəyər verdiklərini, uzaqda qalan xəstələri üçün özəl uçaq ambulansı göndərib onları vətənə gətirdikləri və bu kimi bir çox örnəklə dünyaya öz səhiyyə sistemini göstərdi. Təbii ki, güclü səhiyyə sisteminə sahib olmaq üçün güclü təhsil sisteminə sahib olmaq lazımdır. Bunun səbəbi o səhiyyə sistemində işləyən həkimlər, işləyən uzman həkimlər, bunun tibb texnikləri, o xəstəxananı idarə edən heyət. Bunun hamısı Türkiyədə alınan təhsillər hesabımızda. Güclü təhsil sisteminin olması bugün güclü səhiyyə sisteminin olmasına gətirib çıxardı. Belə ki, artıq dünyada Türkiyə tibb təhsilində dünya sözün deyib, özünü tanıdı. Bununla bərabər son illərdə ölkəmizdə də Türkiyədə təhsil almış və çox məşhurlaşan həkimlər görürük ki, bunların hamısı Türkiyədə ya uzmanlıq ya da bakalavr təhsillərini Türkiyədə alıblar. Bununla bərabər son illərdə yaşanan digər bir hadisə möhtəşəm Qarabağ zəfərimizi göstərə bilərik. Bu zəfərdə də Türkiyə dünyaya öz gücünü göstərdi. Zəfərin ən böyük səbəbkarlarından biri olan Bayraktar dronunun üreticisi Türkiyə ölkəsiydi və Türkiyə Bayraktar dronu ilə dünyaya bir gözdağ verdi. Əslində, təhsil sisteminin gücünü də göstərdi. Bugün keyfiyyətli təhsil olmasa, keyfiyyətli texnologiyalarla istehsal oluna bilməz. Bugün keyfiyyətli təhsilin səbəbidir keyfiyyətli texnologiyaların istehsal olunması. Buna görə də Türkiyə son bu iki hadisə ilə belə dünyada öz təhsil sistemini kifayət qədər tanıdı. Bunlara əlavə olaraq Türkiyə 100% elektriklə çalışan avtomobil istehsal edir ki, bu avtomobil istehsalı da Türkiyəni yenə dünyada tanıtmaya başladı. Bu avtomobili istehsal edən mühəndislərin hamısı Türk mühəndislərdir və bu Türk mühəndisləri tamamən Türk məhsullarından istifadə edərək, hamilatda olaraq Türk məhsullarından istifadə edərək yerli 100% elektrikli avtomobil ürətdilər. Yani bunların yeni texnologiyaların istehsal olunması, yeni texnologiyalarla dünyaya söz sahib olmaq, ixracat olunması üçün çox kifayət qədər çox yaxşı təhsil sisteminə sahib olmasa, kifayət qədər universitetdə təhsilli öğrencilər yetişdirməlisə və son illərdə yaşanan hadisələr Türkiyənin təhsil sisteminin və təhsilinin necə keyfiyyətli olduğunu bütün dünyaya göstərdi. Təşəkkür edirəm. Əslində mənim yenə bir sualım olacaqdır və burada bir məqam var. Aqil müəllim dedi ki, Qori müəllimlər seminariyası səviyyəsində bugün bizdə universitet yoxdur. Əslində... Amma bizdə universitetlər olub. Azərbaycanda bu Yusuf Məmmədəliyevi kimi yetişdirib, Xudu Məmmədova kimi yetişdirib, Mirabbas Qasımova kimi yetişdirib, Sözsüz, mən buna Tərəməz Maksulova kimi yetişdirib. Bugün özünü də var alimlərimiz. Rafiq Əliyevi kimi yetişdirib. Ha? Amma indi bir məqam, Sevim xanım dedi ki, bizim təhsillə bağlı suallarımız çoxdur. Gerləmə olubdur. Yoxsa... Bax, burada elə canlı bir nümunə var. Baxın, Dilqəmi hamımız tanıyırıq. Biz bir yerdə də çalışmışıq. Adam öz ömrünü bir böyük bir araşdırmaya həsr edib. O da təhsilini Türkiyədə seçdi. Mən niyə görə bunu deyirəm? Türkiyə bizə həm mental baxımdan yaxındır, həm dəyərlər baxımdan yaxındır, həm də ki, əlimizdə bu fürsət varsa, dil bariyeri yoxdur, mental bariyeri yoxdur. Açıq deyək də, biz övladımızın Türkiyədə oxumağına narahat olmarıq. Amma başqa bir ölkədə ola bilər narahatlıq yaransın. Türkiyə bu mənada daha bizim üçün yaxındır. Ora bizə nə verəcək və bu bir çıxış yoludurmu sizcə? Bax, o elmin, o biliklərin bura gəlməsi. Təşəkkür edirəm Elçin bəy. Əlbəttə ki, bilirsiniz, Türkiyə həm dolanışıq baxımından, yəni başda bunu deməliyik, dolanışıq baxımından tələbələr üçün çox ideal yerdir. Həmçinin o təhsil haqqı baxımından Türkiyə universitetləri çox ideal yerdir. Siz magistr oxumusunuz da, orada səhv eləməmişsiniz. Magistr hazırda da doktorantura təhsil alıram. Həm də ki,
orada qalıb işləmək baxımından da çox rahatdır. Çünki Türkiyədə hazırda bizim çoxlu universitet müəllimlərimiz fəaliyyət göstərir. Çünki orada universitetdə aldıqları maaşlar onların Türkiyə kimi yəni, bir dövlətdə yaşamaları üçün, fəaliyyət göstərməyi üçün çox yaxşıdır. Və ən əsası orada təşəbbüskarlıq var. Məsələn, orada əgər bir alim il ərzində 4-5 məqalə yazarsa, bu çap olunduğu təqdirdə onun maaşına əlavə olaraq dövlət tərəfindən köçürür. Evə də konferanslarda iştirak var. Ayrılır. Elmi ixtiralara, elmi tədbirlərə. Konferanslarda iştirak var, onların maaşına təsir göstərir. Yəni, davamlı şəkildə həvəsləndirici stimul var. Bizdə isə biz özümüz pul ödəyirik ki, elmi jurnalda məqaləmiz çıxsın. Tutaq ki, bizim Milli Elmlər Akademiyasında çalışan alimlərimizin səhifəsi 12 manatdır. Cüzi maaşla onlar orada hansı işi görəcək? Tutaq ki, bir alimimiz Türkiyədə bir kitabxananın arxivində çalışmalıdır. Onun səyahət xərcləri var. Amiya ildə bir nəfəri maliyyələşdirdi, bəs digərləri. Yəni biz bunları davamlı şəkildə izləyirik. Həm də bunu istəyirəm qeyd edək ki, baxın, Türkiyədə bir alimin elmi məqaləsi çıxarsa, o maaşını əlavə alacaqdır. Azərbaycanda Milli Elmlər Akademiyasının nəşrlərində, elmi nəşrlərində məqalə çap elətdirmək istəyiriksə, səhifəsinə 15 manatdan pul ödəməliyik alim olaraq. Mənə sizinlə maraqlanırsın, bu çapar dərginiz, yəni rəhbəri olduğumuz çapar dərgisinin çox böyük əhəmiyyəti var. Şəxsən mən onu əhəmiyyətli bir hadisə hesab edirəm. O Füyuzat kimi olmayacaq ki onun ömrü. Yəni, kütlələrə gəlib çatmaq məsələsi baxımından deyirəm. Çatdıra bilirsinizmi? Sözün açığı, məsələn, bu pandemiyadan əvvəl bizdə daha rahat idi. Çünki tədbirlər keçirdirdik, imza günləri keçirdirdik və bu baxımdan rahat ola bilirdi. Abunə sistemimiz var idi, amma pandemiya hər sahəyə təsir etdiyi kimi bizdə də təsir etdi. Amma kütləyə çatmaq baxımdan təbii ki, problem yaşayırıq. Məsələn, Bakıdan cüzi bir məsafədə olan Sumqayıtda biz jurnal satışı, kitab satışı həyata keçirə bilmirik. Məsələn, Şəkidə cəmi bizim bir satış nöqtəmiz var idi, orada bir kitab mağazası vardı. Təzəvvüdə dedilər ki, bizdə alış olmadı deyə, ümumiyyətlə, kitab satışı olmadı deyə mağazanı qapatmaq məcburiyyətində qaldı. Halbuki, Sovet dövründə hər rayonda iri bir kitab mağazası var idi. Məsələn, irisini deyirəm mən. Ölkənin ikinci böyük şəhəri Gəncədə bizim satış problemimiz var. Yəni ki, ölkədə həqiqətən də kitab və jurnal satışında ciddi problem var. Bunun bir çox səbəbi var. Məsələn, biri dəfələrlə və millət vəkillərimiz də buradadır. Bu ƏDV-nin qaldırılması ilə bağlı bu naşirlər tərəfindən gündəmə gətirilibdir. İkincisi, Mədəniyyət Nazirliyi tərəfindən stimullaşdırıcı təkliflər olmalıdır. Məsələn, onlar yoxdur. Məsələn, biz kitablar çıxarırıq, məcburuq ki, sponsorluq da var. Məsələn, indiyə qədər sponsorluqsuz çıxartmışıq, amma pandemiya dövründə məcburuq ki, sponsorluq kitablar çıxardaq. Bu zamanda nə baş verir? Məsələn, tutaq ki, mən Türkiyədən Cumhuriyyət xadimlərindən birinin xatirələrini əldə etmişəm bir qəzetdən. Bu, indiyə qədər Azərbaycanda çap olunmayıbdır. Mən layihələr yazıram, amma geri dönüş olmur. Azərbaycanın görkəmli mütəfəkkiri Əhməd bəy Ağoğlunun 150-ci dönümü ilə bağlı mən Ağoğlunun nəvəsi mənə inanıbdır, böyük bir arxivini, atasının, babasının arxivini mənə bağışlayıbdır, vəfat etdi keçənlərdə, onu vətənə gətirmişik. Məsələn, mən bundan bağlı ölkənin ən böyük banklarından birinə Ağoğlu layihəsi yazıram ki, fotoalbum çıxsın. Yəni, bu qədər şəkil gətirmişəm, bunlar bir albumda toplansın. Amma, məsələn, bank heç reaksiya vermir. Və yaxud da ki, tanıyır mı Ağoğlunu? Bax, oradan başlayaq birinci. O da maraqlıdır. Yəni ki, mən... Tanısa, bəlkə də. Yəni, mən naşiri fəaliyyətlə məşğul olmaq istəyirəm, jurnal çıxardıram, dediyiniz marifçiliklə məşğul olmaq istəyirəm. Amma bunun qarşılığını heç bir yerdən almaq mümkün deyil. Mən özüm burjua sinfi deyirəm ki, bunu özüm həyata keçirdim. Bu ölkədəki milli burjuaziya deyilən bir yəqin ki, təbəqə var. Onlar öz hasarlarını 12 metrə qədər yüksəldə bilirlər, bahalı maşınlar sürə bilirlər. Biz marifçilik işinə pul ayıra bilmirlərsə, günah onlardadırmı? Günah marifçilərdədirmi? Yoxsa günah bizim hamımızdadır, dostlar? Valla, mən özüm bəzən Don Kixot kimi hiss edirəm. Təbii ki, bu məsələ var. Amma mən düşünürəm ki, əgər kimlərinsə bu işi görəcək gücü varsa, əgər bu vətəndən pul qazanıblarsa, yəni bu ölkənin sərvətindən pul qazanıblarsa, onların da bir sosial məsuliyyət olmalıdır ki, nə isə pul ayırlar. Çox gözəl. Hətta o sosial məsuliyyət məsələsi ki, var. Mən düşünürəm, o qanunvericilik qanuna salınmalıdır. Necə ki, müəyyən istehsal sahələri, ekologiya qarşısında öhdəlikləri varsa ki, ekologiyanı qorumalıdırlar, o cümlən bu cür layihələrdə iştirakı bir müddət icbari şəkildə olmalıdır. Düşünürəm ki, məsələn, indi çox maraqlı bir fikir səsləndirdi. Sosial korporativ məsuliyyət məsələsi. Yəni, şirkətlərin bu işə cəlb olunması. Mən düşünürəm, bu ənənəvi yenə də o kitab çapı, yəni müxtəlif belə deyə, broşurlar, bülütenlər, yəni bu cür çap məhsullarının olması əlbəttə ki, vacibdir. Amma eyni zamanda onlayn platformalarda da biz xüsusi dərgilər yaratmalıyıq. Düşünürəm ki, eyni zamanda
da biz eğer ümumi kütləvi maarifləndirmədən danışırıqsa, ne üçünsə biz paytaxt şəhərini burada əsas götürürük. Mən yenə də bu maarifləndirmənin miqyasının genişləndirilməsinə də diqqətli olmağımızı istəyərdim və düşünürəm ki, kəndlərdə, yəni rayon mərkəzlərində də yox, kəndlərdə də maarifləndirmə işinin gücləndirilməsinə çox böyük ehtiyac var. Mən məsələn özüm kənd seçki dairəsindən seçilmişəm və mən sizi inandırıram ki, hər dəfə biz seçicilərlə görüşəndə elə seçki kampaniyasında da bu məsələni çox kəskin şəkildə qaldırırdılar ki, kitabxanaları yoxdur. Bu problemdir. Klubları yoxdur. Gənclər, onlar üçün asudə vaxtın təşkili məsələsi. Yəni maarifləndirməni də kitabdan da hekayə oxumaqla belə deyə sıxlaşdırmaq olmaz və onların da eyni zamanda bu problemlərinin olmasını önə çəkirdilər. Burada kinoteatrlarda bəlkə olmalıdır. Bəli, müasir dövrdə belə düşünülür ki, buna nə dərəcədə ehtiyac var, amma kütləvilik yaratmaq üçün, bir müzakirə belə deyə ocağı yaratmaq üçün mən düşünürəm ki, bunun özü də heç də pis, yəni ənənə olmazdı yenidən onu kəndlərdə dirçəltmək üçün. Baxın, çox haqlı bir məqama toxundunuz. Mən əslində verilişi hazırlaşarkən bir neçə ölkənin, bizə yaxın ölkələri nəzərdə tuturam, həm fikir baxımından, həm bir mədəniyyət baxımından yaxın ölkələrin sosial şəbəkələrində trendlərə bir nəzər yetirdim. Orada eyni zamanda TikTok vəsairə vəsairə hamısına bir nəzər yetirdim. Çox qəribə bir mənzərə yarandı. Əslində TikTokda belə Instagram hələ demirəm, artıq Facebook bir elitar bir yerə çevrilib. Yəni vaxtında Facebook-u bəyənməyən bizim bir çox dostlarımız orada TikTok belə deyək də ən aşağı hesab olunur. Amma TikTokun özündə belə çox ciddi maarifləndirici, öyrədici videolar var. Bir dəqiqə ərzində insanlar məlumat çatdırır, tarixini çatdırır, mədəniyyətini çatdırır. Mən elə gəlir ki, biz bu silahı çox boş buraxmayaq, Sevil xanım. Biz bu silahla bəlkə danışaq. Kinoteatr tikmək tərzdən çox baha başa gələcək. Amma misal üçün, mən belə düşünürəm. Dilqəm bəy, elə o video şəklində təqdim eləsəydi ki, baxın, Azərbaycanın çox böyük bir şəxsinin arxivi məndədir. O çox sürətlə yayılacaqdır, maraqlanacaqdır. Bir yaxşı başlıq da qoysaydı orada. Yox, Edir Kəbət Yetin bəy, məsələn, sosial şəbəkədə ən böyük layihə var. Belə-belə işlər layihəsi, onu izləmişsiniz. Məsələn, orada mənim də kolleksiyamı evdə çəkib və mən orada 100 mindən çox insanın məni izləməsi. Məsələn, xoşuma gəldi, əlbəttə ki. Siz təkcə YouTube-da onu gördünüz. Həmən video, bax, eyni ilə, çox yüksək qiymətləndirirəm. Onlar Instagram-da da paylaşırlar. Daha sonra Facebook-da da var onların səhifəsi və hər şeydə o dəqiqə paylaşırlar. Üstəlik TikTok-a da verirlər. Mənim çox xoşuma gəlir. Yəni, bu çox böyük layihədir. Amma onu hazırlamaq da, əlbəttə ki, bir kollektiv tələb edir. Çünki onun yüksək keyfiyyətdə çəkilməsi önəmlidir, neçə dəqiqəyə sığışdırılması önəmlidir və onun platformada nə şəkildə paylaşılması önəmlidir. Bunu, məsələn, Diaspora Komitəsi də bir dönəm mənim bir layihəm vardı, orada evədik. Amma dediyim ki, bunlar davamlı şəkildə olmur. Amma mən bir də, yəni, burada klasik bu kitab, jurnal, hətta qəzet nəşrində tərəfdarıyam ki, çünki ölkəmizdə hər təbəqədən, yəni, oxucu var, izləyici var, yəni, hər kəsə çatımlıq olmadı. Bir də, yəni, kitabın verdiyini mən düşünmürəm ki, nəsə versin, çünki kitab tamdır. Mən sizlə razıyam, mən sizlə razıyam. 250 hətta razıyam, çünki mən özüm də kitabın həvəskarıyam və hər halda kitabda çap olunmayan da adam biraz inanmırdı, hətta etibar da eləmirdi. Sənə gəl ki, bu nəsə ola bilər. Amma o biraz çox uzaq bir yoldur. Mən deyirəm, bax, bu müddətdə o aralar ki var, o aralarda bir xalqın, bir millətin itirəcəyini illər boyu bəzən bərpa eləmək olmur. Baxın, elə siz bayaq deyirsiniz, müstəqilliyin ilk illərində bizim başımız müharibəyə qarışdı, dövlətçilik işinə qarışdı və o boşluqdan görürsünüz nələri itirdik ki, bugün nə qədər yığışıb danışırıq, amma bərpa yolunu belə görmürük. Bunun həm iqtisadi tərəfi o yana qalsın, mənəvi tərəfdə. Yaxşı açıldı kitabxana, klublar və s. kəndlərdə, hə? Kim gedib işləyəcək? Bircə dəqiqə. Hansı maaşdan işləyəcək? Görürsünüz nə qədər sual soruşur. Düz dedin, bircə dəqiqə. Mən bunu parlamentdə də qaldırmışdım bu məsələni. Kəndlə, təxminən Mədəniyyət Nazirliyi onun nəzdində olan kənd kitabxanalarının hamısını bağlayıb. Nədir, nədir, orada iki nəfər işdir, ələsə 120 manat maaşları, 240 manat, bu il ərzində 2400 manat ki, yəni, qənaət eləyiblər, kitab mağazaları, kitab xanaları bağlayıblar. Bununla bağlı da mən kəskin çıxış elədim. Ki, belə olmaz axı. Nə olmuşdu dünyanın bu belə vaxtında kənddən kitab xanaları niyə bağlayırsınız? Və nədir, belə. Və mən kitabları da atdılar, getdi. Kitabxana bağlananda. Və ikinci, heç bir rayonda kitab mağazası yoxdur və yaxud dedidir, qəm qardaşım. Bir təzə bir şey çıxıb, elektron kitabxana.
Böyle. Rayonlarda var, ağzında da kıfıl var. Evimde benim kompüterim varsa gidip orada kitap okuyacağım, elektron kitaphanada. Ben bir defa demiştim, ya internette kitap okudun. Kitabın güzelliği var, kokusu var, iyi var. Bir varakla bir de geri kaydırsan ve bir de kucağında yatırsan, görsen ki yatmışsan kitapta kalıp senin de kalıp da. Kitabın kokusu. Ama ya internette kitap okuyan da, elə bil ki, əleyə qaz yenib qızılgül yiyirsin. Onun heç bir ləzzəti, ləzzəti ola bilməz. Şeyh, mən söz mütləq, mən sizə söz verəcəm. Amma mənim başqa bir məqam. Mən bu məsələyə toxundum. Əslində, mental baxımdan biz Türkiyəyə çox yaxınıq. Ortaq mədəniyyət, ortaq sözü düz işlətmədim. Eyni mədəniyyət, eyni təfəkkür, eyni yaşam tərzi. Biz hansı faydanı götürə bilərik? Bax, bugün onların bir çox şeylərdə, təhsildə, misal üçün, onların universitetləri var ki, sənaye müəssisəsinin düz ortasında yerləşir. O, oxuya-oxuya, həmən tələbə onlar orada işləyir və təcrübə ilə bərabər öyrənir. Biz neç, bəlkə deyirəm, bir neçə nəslin göndərək o universitetlərə təhsil alsın və o işığı gətirsin. Mən əslində o sual çox maraqlandırır və mən istəyərdim biz yenidən bir Bəxtiyar müəllimə bu sualı verək. Pandemiya və post-pandemiyadan sonra ümumiyyətlə həyat necə olacaqdır və hansı sahələr, ixtisaslar yaranacaqdır və o dövrə biz hazırıqmı və bu dövrdə hansı ixtisas sahələr lazımdır ki orada? Çünki nə göstərdi bizdə? Distant təhsil məsələsi alınmadı. Azərbaycan cəmisi 4 universiteti o standartlara cavab verdi. Amma Türkiyədə bu imkanlar var, distant təhsil və s. Bu suallara cavab istəyirdim. İmkan varsa Bəxtiyar müəllimi dinləyək. Elçin müəllim, əvvəlcə sualınız üçün təşəkkür edirəm. Bu suala universitetimizi örnək göstərərək cavab vermək istəyirəm. Və bu cavabdan sonra siz studiyadakı qonaqlarımız, siz və tamaşaçılarımız qərarı sizə bıraxıram. Siz qərar verin ki, Türkiyədəki təhsil sistemi Azərbaycanın ehtiyacı olduğu mütəxəssisləri yetişdirmə qabiliyyətinə malikdirmi, malik deyildirmi? Bizim universitet 6200 işlətməsi olan, 60 mindən çox çalışanı olan OSTEM Orqanizə Sənaye Bölgəsinin universitetidir. Dünyada özümüzü sənayenin universiteti deyə adlandırdığımız sənaye universitet kompleksi olaraq tək universitetidir. Yəni, dünyanın da ilk universitetidir. Bizim təhsil sistemi tamamən fərqli təhsil sisteminə sahibi. Bizim təhsil sisteminin ən böyük özəlliyi 4 il universiteti bitirən tələbə hər hansı bir iş yerinə getdikdə stajınız var mı sualına təbii ki, stajım var deyə cavab verə bilməsidir. Bəs bunun üçün nə edirik? Bunun üçün tələbələrimizi teorik bilgilərlə yanaşıb birinci kursdan başlayarak həm də sənayedə işlə təmin edirik. Bizim tələbə staja göndəririk. Bizim tələbələr birinci kursun ikinci semestrindən başlayarak həftənin 4 günü universitetdə dərs olurlar, bir gün sənayedə dərs olurlar. Və onların o dərsdəki qiymətlərinin yekun nəticəsini o sənaye müəssisəsinin müdürü verir. Yəni, o tələbənin göstərdiyi performansa görə, göstərdiyi işlədiyi günə görə qiymətində sənayenin müdürü verir, o müəssisənin müdürü verir. Bu təhsis də təbii ki, bu həftədə bir gündən başlayıb, ikinci kursda və yay tətilləri, ara tətillərdə də artaraq davam edir. Yəni, bizim tələbələr məzun olduqdan sonra 4 ili bitirdikdən sonra işləyəcək staja sahib olurlar. 4 illik bir staja sahib olurlar. 4 illik təhsillə bərabər 4 illik staja sahib olurlar. Magistratura təhsillərimiz də eyni zamanda. Magistratura təhsillərimizdə haradasa teorik bilgi belə keçilmir. Yəni, oxuduğu ixtisasa uyğun olaraq sənayədə və real həyatda o hadisələrlə üzləşir. O firmalarda çalışır və təhsilinin qiymətini o firmanın müdürü verir. Deyək ki, bu bizim tələbə İdarə etmə oxuyur və biznesin idarə edilməsi oxuyur. Bir biznes sahəsində bir idarə edicinin yanında real təhsil görür, real həyatda yaşaya biləcək sıxıntıları görür. Yəni, bu təhsil sistemi, bu təhsil kompleksi təbii ki, ehtiyacı olan mütəxəssisləri yetişdirmək qabiliyyətinə malik olan bir sistemdir. Bizimlə yanaşı Türkiyədə fərqli təhsil sisteminə sahib, amma mütəxəssis yetişdirmək üzrə dünyadakı bütün standartlara cavab verən universitetlərə sahibdir Türkiyə. Çox sağ olun. Biz əlbəttə bu mövzuya yenə qayıdacaq. Şeyx, buyurun. Bir yer bizim hörmətli deputat xanım dedi, bu klublar
Bu kitabxanalar rayonda durur da, onları kim bağladı çayxana, meybelxan elədik. Və bugün də həmin o adamlar həmin o çayxanalarda, klublarda nə bilim, nə kimi istifadə edirlər. Bu da kimlər elədi, nöş elədi. Bizim şəhərin girəcəyində, Bakı kimi nəhəng bir megapolisin girəcəyində böyük bir dünyada analog olmayan Veletrek deyilən bir yer vardı. Oranı eləyiblər, Talkuçka şəhərə girib çıxmaq mümkün deyil. Bunu kim elədi? Bunu ki, bəyər görmürük. Bilirsən necədir, hər bir ictimai siyasi formasiyada sözsüz ki, hər şeyi həll eləyən şəxsiyyətdir, insan faktörüdür. Biz o insan faktörlərin hansı səviyyədə bu yer? Biz sumkamızı, çamadanımızı götürək gedək, bacımız, qardaşımız gildə yaşayaq, qapılarımızı bağlayaq. Bilirsiniz necədir? Yəni biz konkret olaraq özümüzdən başlamalıyıq və bu ictimai siyasi formasiyada bu eybəcərliyi yaradanlar, bunu təbliğ edənlər, bunun arxasında dayananlar, onu müdafiə edənlər kimlərdir? Kənardan gəlmişik və ya kənardan gəlmişiklər. Yox, özümüzük. Bugün Azərbaycanda bizim evimizi yıxan özəl universitetlər deyilən bir nə olacaq? Onlar kimə xidmətlər? Kimindir? Orada hansı təhsil alınır? Yazıq kəndçi bir nəvəsinə danasını yəqin satır ki, uşağım getsin, Bakıda oxusun. O uşaq gəlir, girir həmin o özəl universitetə, dördür şəhərin küçəsində siqaret çəkir, çayxanalarda avaralanır və 4 ildən sonra bəlli olur, heç bunun diplomu da heç kimə lazım deyil. Və nəhayət bəlli olur ki, kəndçinin danası da getdi, inəyi də getdi, üstəlik uşağı da getdi. Bilirsiniz necədir? Əgər biz reallıqdan çıxış eləyiriksə, bugünkü bu neqativ halları biz son qoymaq istəyiriksə, bu bütün problema bizim içimizdən başlayır. Əslində, burada söylənildi və bu fikirləri mən istəyirəm bir tezis kimi çıxaraq. Aqil müəllim dedi ki, burada konkret təhsil nazirliyi və mədəniyyət nazirliyinin layihələri olmalıdır. Bu çox dəqiq ünvandır. Bundan başqa bir ünvan yoxdur. Mədəniyyət nazirliyi, Rizədə təhsil nazirliyi. Bunların məktəbləri var və kitabxanaları var. Bugün gedir Azərbaycanda hər hansı bir məktəbə. Görək, onun kitabxanası varmı? Bəli, kitabxana var. Dövlət sifarişi ilə çap olunan kitabları göndərilir, ona yığılıb da tozda basır. Gedək görək, gənc bir yazıçının, gənc bir şairin. Gənci qoydum qırağa, artıq 70-i keçmiş dəyi Ramiz Röşənin da kitabını taparsınız mı? Ya dəyi Zakir Fəxrinin, ya dəyi Vaqif Cəbrəli, Vaqif Bəyməninin. Çünki həmən kitablar özləri çap elətdirlər. Dövlət tərəfindən çap olunmur. Mədəniyyət Nazirliyində nə qədər yeyinti çıxdı? Gördünüz, xəbəriniz var, tutulan var, nə bilin nə var. O qardaş, onların deməli birinin, sadəcə olaraq bir Range Rover-inin puluna və yaxud da şeyh dedi. Elə o kitabxanaları bağlamamaq olar. Amma mən Mirzə Cəlilin sözü ilə istəyirəm fikrimizi bitirək, verilişimizi də bitirək. Onun məşhur bir ifadəsi var idi. Əgər ehsan etməli malımız varsa, qarşımızda Azərbaycan matəmgahı durur. Və təbii ki, o böyük bir yazıdır və o yazıda bizim bir çox dərdlərimiz deyilir. Amma bu söz ki var, bizim qarşımızda Azərbaycan var və əgər həqiqətən də biz nəyisə ehsan eləmək istəyiriksə, yardım eləmək istəyiriksə, demək onun maarifçiliyinə, o demək ki, gələcəyinə biz bu pulu, bu sərmayəni qoyuruq. Təkcə sərmayə qoyub gəlir götürmək məsələsi deyil, iş bundan bitmir. Həm də sərmayə qoyub mənəvi zənginliyi əldə eləmək olar. Bəli, Azərbaycanın çox güclü potensialı var və zaman-zaman bu potensial üzə çıxıb və bundan sonra da çıxacaq. Amma daha yaxşı olmasını istəyiriksə, daha qüdrətli olmağını istəyiriksə, mədəniyyətli, marifli, nurlu olmağımızı istəyiriksə, bax bu sahəyə mütləq diqqət ayrılmalıdır, özə sözdə yox. Konkret əməllərlə. Gec deyil, başlaya bilərik. Görüşərik.